Mən Həzir Fərhad Xanteyn oğlu 91-ci ildə Qarabağda döyüşlər gedəndə Qubatlıda ox silahları ilə də oranı təmirləmişəm, ərzaqla da təmirləmişəm. Hal-hazırda Qubatlı batalyonun komandiri Adil Həşimov da sağdır, onun mavinləri də sağdır. Onlar təsdiq eləyə bilərlər ki, mən həqiqətən orada iştirak edəmişəm. Hətta 93-cü ilə kimi. Ondan başqa, burada hər bir döyüşçü məni tanıyır. Hər bir Qarabağlı, hərəsi bir milli qəhrəmandır mənim gözümdə. Məni bu yaşımda veteranlıq pırım maraqlandırmır. Sadəcə veteran dostlarımız Azərbaycan namusu tələb edir ki, mənə deyir ki, niyə sən bu vəsiqəni almayırsan? Vəsiqəni almamışam, ona görə ki, məhkəməyə sənət verdim, əsilləri itirdilər. Qubatlı batalyonun araçları var məndə. Həqiqətən mən orada döyüşmüşəm və orduya ərzaqla təmirləmişəm. Bundan başqa, mən apardığım uşaqların çoxunun gözü yoxdur. Mən onların gözsüz görəndə əziyyət çəkirəm, ancaq Qarabağ veteranlığı hələ də ala bilmirəm. Ondan başqa Beləsvarın haqqında Beləsvar Cəngavərəli kitabı dərc olunur. Orada da bütün veteranlar yazır mənim haqqımda ki, mən necə döyüşmüşəm, necə yardım edəmişəm, onların qayğısına necə qalmışam. Bunlara nə qədər sübut lazımdır ki, mən Azərbaycan Respublikasının Ali Baş Komandanı və Prezidenti İlham Əliyevdən xahiş edirəm. Maraqlansın, göstəriş versin, görsün mənim vəsiqəmi niyə vermirlər. Xahiş edirəm Zakir Həsənovdan, Arzu Rəhimovdan, generallardan, bizi qəbul eləsin. Bu basılda döyüşənləri də qəbul eləsin. Görsün mən həqiqətən döyüşmüşəm, döyüşməmişəm. Mənə hasan verəcəksiniz bunu, öləndən sonra verilməyəcəksiniz. Xahiş edirəm, bunlar nəzərə, mənim araçım var. Yani icra hakimiyyətinin sənədində də yazılır ki, bu Qubatlıda döyüşür. Yəni Azərbaycan Partiyasının sənədində də yazılır ki, Fərhad Əliyev Qubatlıda döyüşür. Batalyonun da araçı məndə var. Və sonra nə lazımdır mən vəsiqəmi almaq üçün? Mənim hüquqlarım niyə pozulmalıdır? Xahiş edirəm, cənab prezident, Beləsvara gələndə biz veteranları qəbul edək, o şəxsən sizə desinlər. Onsuz da hər yerdə belədir, şəxsən sizə dərdimizi deməli, başqasına deyəndə alım. Mən Mən Əhədə verməyən yan yoldur, Qarabağ müharibəsi geçirəmdir. Qubadlı, Laçın, Şuşada döyüşmüşdür ədə. Mənim Fərhadla ilk əvvəllərdən döyüş bölgəsində olmuşdur. Fərhad bizdən yaşda olmağına baxmayaraq, bizdən də cəsarətli, mərd döyüşmüş bir adamdır. Döyüşməklə əlavə bizə maddi yardım, prodo. Bəzən olub ki, silah olunca ox silahlarla da təmin edir Fərhad. İndi söz imkan dairəsi bunu bizdən qat-qat yüksək olsun, bu imkanlarından istifadə edib. Bura yığışmağımda əsas səbəbi odur ki, yəni qocaman bir döyüşçü kimi onun bugünə kimi vəsiqəsiz qalmasıdır. Yəni bugün özünün dediyi kimi ona veteranlıq pulu yox, vəsiqənin əsas olması şərtdir. Yəni biz adiyyəti orqanlardan xahiş edirik, Fərhad əmini vəsiqə ilə təmin etsinlər. Fakt bu, müharibə iştirakçısıdır, müharibədə iştirak edib, əziyyət çəkib. Ona görə biz bura yığışmışıq ki, onun vəsiqə almasına kömək edək. İndi bunu da bütün bizim döyüşçü yoldaşlarım, bizdən əlavə Qubadlı Laçın cəmaatı da onu şəxsən tanıyır, bilirlər ki, Fərhad döyüşüb və döyüşdüyün üstündə bunu vəsiqə ilə təmin etməyin xahiş edirik.